Bilmirəm nədəndir qanadlı ruhum, hardasa uzaqda gəzir gecələr. Düşüncəm, xəyalım yiyəsiz qalır, götürür səssizcə əsir gecələr. Zülmətə bürünür rəngli duyğular, uçur ərşə qalxır şirin yuxular. Gündüzlər sərgərdən gəzən qayğılar, axşamdan toplaşıb əzir gecələr. Uzanıram bağın dəqiqə saat, nə vədə ötüşür, nə tükənir vaxt. Bir yerdə tapmırsan sahmanlı rahat, usanır hövsələm, bezir gecələr. Hardasa uzaqda itlər hürüşür, cırtdanın nağlı yadıma düşür. Elə bir sıxılıb cırtdan büzüşür, necə qorxduğunu sezir gecələr. Günlər də tez ötür, ala yarımçıq, səhəri açıram dört gözlə açıq. Qəst edir gündüzə yer göyə acıq, elə bir gündüzdən kəsir gecələr. Gecələr sallanır göz qapağımdan, sanki daş asılıb hər yanağımdan. Kəş sabah qalxaydım yer yatağımdan, deyirəm pirlərə nəzir gecələr. Necə keçir keçsin gecə gecədir, ruhumu dinlədən yenə gecədir. Sözdür, ilmə vururam neçə gecədir, alınır rəngarək şeir gecələr.